Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Belə bir hadisənin baş verməsi təəssüf hissi doğurur. Bütün şəhidlərimizə Allah rəhmət eləsin. Bir az reportu istinadən xəbər verir ki, bunu Baş Prokurorun böyük köməkçisi Ədliyyə Müşaviri Mahir Abbasov deyib. Dövlət Sərhəd Xidmətinə məxsus hərbi helikopterin qəzaya uğramasından dərhal sonra istintaq qrupu hadisə yerinə gedib. Mürəkkəb bir hadisə olduğuna görə müxtəlif ekspertizalar tətbiq edilib. Hadisənin baş vermə səbəbləri ilə bağlı əlavə məlumat veriləcək o bildirib.